Ayağımızdan bağlayıb salıyır da Rozuya. O kişi mənim yanımda elə ki, quyuda rəhmətə getdi, öldü də, yaşlı idi o. Onunla bir yerdə elə ki, onun cənazəsini, yəni o meyidi sallam, ölmüşdü orada hətta. 15 gün mən o meyidlə bir quyuda qalmışam, elə bir təpəs aşağı sallanmışam da. Hətta qorxundan arada bir, qorxu deyilən bir şey var da, bu hər bir insanda var, az çox var. Mən hətta ondan zarafat edim, ki, zarafat eləmədə dur ayağa belə, özüm özümə təslim etdim. Təsəvvür elə ki, 15-16 metr sallanmışam quyuya, yanında da bir meyit var. Hətta başı aşağı, qıçlarda yuxarı. Başı aşağı, qıçlarda yuxarı, həm, hətta ki, iylənirdi. Xoş gördük əzizləyicilər, bugün daha bir keçmiş hərbi əsiri sizlərə təqdim edəcəyik. Qonağımızı təqdim etməmişdən öncə, hər birinizdən videolarımızı bəyənib paylaşmağı xahiş edirik. Apardığımız analitik təhlillərə görə videolarımızı izləyən izləyicilərin əksəriyyəti kanalımıza abunədir. Elə buna görə də hər birinizdən kanalımıza abunə olmağı xahiş edirik. Beləliklə, qonağımız Beyləqan rayon sakini, keçmiş döyüşçü Rasim Həsənovdur. Rasim bəy, hər vaxtınız xeyir olsun. Can Allah razı olsun. Rasim bəy, siz milli ordunun ilk döyüşçülərindən olmuşsunuz. Mən 73 təvəllüdlüyəm, Həsənov Rasim Əşrəfov, Beyləqan rayonundanam. Mən Azərbaycanın ilk əsgəri olmuşum. Özüm 73 təvəllüdlüyəm, 92-də 70-əm əsgəriyəm. Yəni orada sıralarında qulluq eləmişəm. Çox belə özümdə özümə məyus olulam ki, ermənilər tərəfindən bizə əsirlikdə cəbhədə basqın olub. Biz döyüşərək geri çəkildik. Rasim bəy, sonuncu döyüşünüzü necə xatırlayırsınız? Necə baş verdi? Bax, hansı istiqamətdə döyüşürüz və oradan əsir düşdünüz? Bizim son görüşümüz olub, döyüşümüz olub Ağburun istiqamətində. Orada axşam üstüdür, axşam tərəfidir, onlar dönəm 5-6 radələrdə, belə, günortdan sonra idi. Erməni tərəfindən bizə hücum oldu, biz döyüşdük, bizim silah sursatımız az olduğuna görə, qutardığına görə geri çəkiləsi olduq, arxada böyük akopumuz vardı, ora çəkiləsi olduq, onlar da və tankla, BMP ilə, hətta bir dənə də bilis var idi. Orduları ilə bizə hücum edərək bizi tərk silah edir. Neçə nəfər idiniz onda döyüşən? Akopda 12 nəfər idik, 11 nəfər rəhmətə getdi, 11 nəfərimiz götdülər. Bax, o rəhmətə gedən şəhidlərin belə deyək də, cənazəsi üzərində, cəsədi üzərində bir vəhşiliklər törətdilərmi ermənilər? Yox, orada sadəcə onu güllələdilər, qaldı akopda. Amma akopdan qıraqda rayonun özündən vardı, Nizami adında olan vardı. Rayonda olur, Qəqarin küçəsində. Atasının adı Vəlidir. Həmən onu avtomatla vurdular, BMP-nin üstündən keçdilər. Elə ki, BMP onun üstündə deyək ki, fırlandı da, BMP-nin sepinin altında qaldı. Ondan sonra bizi yığdılar, BMP-nin arxasında yer var idi, ora apardılar Martuniya, Xocabənd rayonundan. Orada bayınlər idi, orada işləyənlər, hamısı geyimləri bayınlər, onun zirzəmisi var idi, apardılar bizi saldılar orada zirzəmiyə. Zirzəmiyə salandan sonra bizi başladılar döyməyə, orada bizim qara günlərimiz orada başladı. Təsəvvür edək ki, ora normal otağa çıxdıq, o otaqdan çıxıb, çölə çıxanda birbirimizi görəndə tanınırdı. O qədər ki, sifətimiz göyərmişdi, döyülmüşdü. Uşaq var ki, məsəl üçün, təpi ilə vurmuşlar. Beyləqan rayonundan məsəl üçün, Qarayev Namik var. İndinin özündə də arada görüşürük, dərdləşirik. Elə bir ki, o adamı təpi ilə vurmuşdular. Spesnaz idi, vayen idi, bayavoy bir erməni idi. Vurmuşdu, elə bir ki, göz. Təsəvvür elə ki, mən onu özüm orada olmuşam, 11 nəfərin birdən mən olmuşam. Orada bizi elə ki, bir-bir kibir çıxardırdılar, həmin o balaca yerdən. O ispeznazlar da bizi elə ki, orada döyürdülər, çıxardılar, çıxardılar. Bax, orada mən canlı şahidəm ki, orada fədali də, bir də bu namı, yəni ilk zədəni, ilk dərbəni deyək də, qudarı. Mənim yoldaşım, mənim çin yoldaşım, nəvim, silah yoldaşım. Qarayev Namik iç zədəni orada aldı. Hansı zədə oldu? O ki, orada vurdular Namik'i təpiklə. Təpiklə vurdular, Namik yıxıldı, durdu. Belə ki, göz təsəvvür edək ki, insanın gözünə ətər bələlərmiş. İndi onu düzdür, deyib onun çəkilişinə mən də baxmışam. Yoldaşlar da, cəmaat da danışır. Biri var, onu Namik danışır.
cəmaat eşli bilir, vahimiyyə düşəndi, kimsə nəsə başa düşür. Amma bir də var ki, onun real canlı şahidi mənim və mən olmuşam ki, yəni mənim yanımda olur. Bir o fəda dediyim yoldaşı orada məsələn çox deyirdi, o yenə deyirəm, ilmanç bədəni olduğuna görə. Deyir, hamımızı orada döydülər, orada artıq bir 7-8 gün orada qalandan sonra bizi it maşınından elədi ki, türmə maşınından, apardılar Şuşa türməsində. Şuşa türməsində düşəndən sonra, məhzər deyim, orada dubinki ilə, lomla, armaturla, nəlum. İlk qarşılanmanı, deyəsən, itlə qarşılayıblarsa, qraf adlı it olub orada. O necə olub həmin səhnə? Onu qısqırdılar bizim üstümüzə. Dedim ki, bizim içimizdə 11 nəfər idi, bir nəfərin üstünə şey yədi, o tutdu, paraladı, yedi, sonra bizi elə bir nəfərin parda saldıra içəri. Sizi digərlərinizi, belə deyək də, bədəninizi xəsarət yetirdi mi it? Və yoldaşlar var ki, məsələn, yemişdi, tutmuşdu. Orada nəfər deyim, adam mən, bax, indi danışıram, o qədər deyəsiz söz var, amma sanki elə bilirəm ki, sıxılıram da, boğuluram, başa düşürəm. Bilmirəm ki, hangisini, haradan başlayam, harada tutaram. Yəni ki, yenə deyirəm, əsir çox çətin məsələdir. Orada bizi... Və Şuşa türməsində ilk gündə hansı işgəncələr verildi sizə? Bax, o Şuşa türməsində ilk giriş səhnəniz necə oldu? Orada hərbiçilər sizi necə qarşıladılar? Eləmiz belə oldu ki, oradan maşından düşdük, amma içəri girməyə bizi elə bir ki, leşimiz getdi də, kameralar apardılar, saldılar. Orada nə qədər nazor işçilər var idi, bizi əllərinə nə gəldi, onunla döyürdülər. Mən onu bilirəm ki, mənə kamera fəndə huşun başında döyürdü. Elə bir ki, hatta mənə sürüyü apardı, hansı köyünlə uşaqlar, orada qalan uşaqlar. Bax, elə bizi döyürdülər. Orada yəni, əlləri nə gəlirdi, vırırdı, döyürdülər. Yəni, orada ay ölər, ay qalar, ay bir yeri qırılar, ay falanlar, orada elə şeyə, məsələn, baxan yox idi. Siz Şuşa türməsinə daxil olanda orada Azərbaycanlı əsirlər var idi mi? Azərbaycanlı əsirlər var idi, yəni. Təxminən nə qədər idi sayılar? Olardı da, nə bir 70-80, məsələn, orada ortalıqda olan görkəm belə. Ondan sonra bir il qaldım mən orada, bir ildən sonra mənə apardılar İspankiddə Xankəndinə. Apardılar Xankəndinə, o məndən başqa 2 nəfər də apardılar, elə bir ki. Biri Cabriyyədən idi, Nizami adında. Biri əslən Ağcabəddən idi, amma evlənib Ağdamda yaşayan olub, Ağdamda da ermənilər tutmuşdu, o yaşlı adam idi, o ikisi yaşlı adam idi. Təsəvvür elə ki, bir 10 günə kimi deyək ki, 10 gün, 15 gün bir balaca putqa var idi. Avtotka putqa arxası idi də, orada qalırdıq. Ondan sonra gördülər ki, biz oranı buranı qopardırıq ki, məsələn, qaçmaq istəyik, gəldik. Ondan sonra bizi gətdir, həmən salladılar o quyuya. Quyu da ki, kör quyu deyirdilər, ləbə ki, 2 metrini 2 metrə yer idi. Ləbə ki, bizi hər ayağımızdan, bir ayağımızdan aşağı salırdılar, işləyirdik, axşam yemək verirdilər bitikə. Allah verən atqotlarına, matqotlarına nə qaldı da belə. Bir yerdə bizə əyağımızdan bağlayıb, salıyırlar o quyuya. O quyuda, o avtobusdan sonra qaldıq orada, o quyuya haradasa o Nizami ilə bir yerdə qaldıq, haradasa bir ay yarım. Ay yarımdan sonra Nizami iş başladı, işləyə bilmədi də, ölürdü. Yəni Cabrildən olan. Onu apardılar, xəstəxana adıyla apardılar, tabinmədim hana apardılar. Ondan əqibət verir ki, dediyim o Nizamini, Cabriyyədən olan, onu xəstəxana adıyla apardılar. Həmən o Əhbər kişi, əslən Ağcabəddən və evlənib Ağdamda yaşayan, həmən 60-65 yaşında kişi idi. O kişi mənim yanımda elə ki, quyuda rəhmətə getdi də, öldü də, yaşlı idi o. Onunla bir yerdə elə ki, onun cənazəsi yəndi, o meydi sallam, ölmüşdü orada hətta. Ermənilər çıxartıb baxmışdı, ölmüşdü, bir də sallamışdı ora. Burası maşın dərdindən harası bir 15 gün. Mən o meyyətlə bir quyuda qalmışam, elə bir təpəs aşağı sallanmışam da. Hətta qorxundan arada bir, qorxu deyilən bir şey var da, bu hər bir insanda var, az çox var. Mən hətta ondan zarafat edim, təşkil, zarafat eləmədə dur ayağa belə, özüm-özümə təslimiyyət verirəm. Təsəvvür edək ki, 15-16 metr sallanmışam quyuya, yanında da bir meyyət var. Başı-aşağı qışlarda yuxarı. Başı-aşağı qışlarda yuxarı, hətta ki, iyilənirdi. İyi verirdi, daha 15 gün nə demək ki, bir quyuya. Düzdür, quyu bura sərin olur, amma baxma da, gənədə insan da var. Ondan sonra onu bir kamaz qapdılar, gətdilər, kamaza qoyduq. Və həmin rəhmətə gedən günü həmin adamı niyə dəfn eləmədilər?
demirəm ki maşınla, maşınla əlaqədar, maşın keyliyəndirdilər, tapanmırdı. O qədər məsələn maşın bitdiyi var idi. Onlar da işləyirdilər, hərəsi gedirdi ora bura. Xalana. Hə. Elə bir-birini sərsə elə qaldı. Onu eyləncinə oradan quyudan çıxartdıq, apardıq. Mən dəfn elədim, qazımla başlayıb. Təxminən onun yerini bilirsən, harada dəfn eləmişsən? Qazım olan vaxtı gedib göstərə bilərəm. Hətta indi o yer ermənilərdədir deyim, mən bildiyimə görə. Ona görə də açıqlama vermirəm ki, ola bilər ki, məndən öncə mən burada deyərəm, baxarlar, gedib nəsə eləyərlər, yerini dəyişərlər. Ona görə də işləmirəm, yeri deyəm. Hələ ki, o gizli qalırdı anlam. Bax, gələcək onu da deyirəm. Bax, 15 gün başı aşağı, gecədən səhərə qədər quyuda yaşamısınız, düzdür mü? Bax, bu dizinizdə, digər onurğanızda bir problem yaratmırdı ki, yəni başı aşağı səhərə qədər qalmaq bu son dərəcə çətin bir prosesdir. Nə deyirəm, orada zədər yəni də qılçımızdan, bir qılçımızdan gün aşama kimi, gecə səhərə kimi də asılı qalırdı. Orada mənim yadıma gəlmir ki, məsələn, gözə açıq səhəri açım. Mən hava ayırdım ki, ya orada yanımızda çən var, ya çənin içinə atıblar, ayırmışam, ya da ki, şapağı da üstümə bir vedrə su tökürdülər və oradan çıxandan sonra ayırırdım. Yarım saat, bir saat çörək, mörək yeyirdilər, yeyirdik, sonra başlayırdıq işə. Ora sallanandan sonra bir saat, saat, yarım, iki saatdan sonra istər-istəməz adam beyni açıb çat olurduq da, yanı kənətər deyim. Özümüzdən gedirdik. Özümüzdən gedirdik, hə. Bədən keyləşir, özümüzdən gedirdik. Oran o iş qutarından sonra məni gətlər İspaniya girdi, evirisdir. Qış aylarında necə də orada, ümumiyyətlə, belə deyək, qalırdı o quyun içində? Soyuq olmurdu mu sizin üçün? Ağrımız başımızdan çıxır, bax, quyudan səhər-səhər çıxardığında. Elə olur ki, bir vedrə suyu tökürdü sifətimizə, başımıza ayrılırdı. Elə olur ki, ayrılmırdım, mən şəxsən ayrılmışam ki, çənin içindir, yəni. O qədər eyibə ayrılmamışam, atıb çənin içindən ki, çıxmışam, durmuşam və yaxud ki, bax, bura kimi buzlu suyun içinə girmişim. Qış aylarında? Qış aylarında, bəli. Oradan da çıxmışam, o paltar əynimdə işləmişam, o paltar əynimdə quruyub da yanım. Yəni, belə günlərim olur. Allah bugünkü günlər çox şükür ki, yəni, bir gündə nəfəs alır. Nə qədər işlədiniz orada həmin Xan kəndində? Xan kəndində 4 aya yaxın orada işlədik. Arası 3 aydan çox elə bir ki, Krasnik Reis hər ay gəlirdi, axı bizim. Gəlirdi, elə bir ki, yediyə də aparırdı. 3 aydan çox, 4 aya, harca 3 ay 15 gün, 20 gün bax orada işlərdik. Elə ki, 3 nəfər getdi, onun ikisi məndən yaşlı idi. Mən cavanlarım məydim də. O ikisi birini apardılar, xəstə adını apardılar, deyə İspanakədəki götürə. Ondan bir xəbər gəlmədi. Ondan bir xəbər gəlmədi. Amma o əhbər kişi mənim yanımda rəhmət edir, Allah rəhmət edəsə. Onların yaxınlarına buradan deyirəm ki, yəni elə bir bu qulaq asan, bu gedişi izləyən varsa, yaxınırsa, sizin vasitəsinlə, yəni canlı mən telefon nömrəmdə qoya bilərəm ki, yəni mənlə əlaqə saxlasın, amma mən istəyərəm ki, daha da mən bildiyimə görə getməmişəm, eşitdiyimə görə həmən yer, həmən məkan ermənilərdədir. İkinci işlər yekunlaşdıqdan sonra siz Şuşa türməsinə köçürmüşsünüz. Şuşa türməsində sonrakı günlər necə? Şuşa türməsində köçəndən sonra bizim işimiz başladı. Gündüzlər meşələrdən odun doğruyurduq. Maşınla gətirdik türməyə. Türmənin də elə bir ki, içərisində istalova deyilən, elə ki, nazorlar orada istalova, türmənin istalovası var idi. Onun qarşısında belə boş yer var idi. Gecə səhərə kimi də orada, məsələn, qalın belə odunlar var ki, ərmiş ayına, iki tərəflərmiş ayına kəsirdik. Məsələn, pazına qoyurduq və kvaltına vırırdıq, aralıyırdıq, peşboyu doğruyurduq, yığırdıq cəriyyə. O gətdiklərimiz gecə səhərə qədər, o günü işləyirik, axşam da gətirib orada eyirik də. Bax, orada mənə bir dənə döydülər, hətta mənə orada Bender adı vermişdilər. Yəni, nə deyəcək, bir nəfər var idi, Röhbatandandı, Hüseyin adında, zəif uşaq idi, da o. Yəni, o, elə bir ki, mişarda ikimiz işləyirdik, məsələn, o yaxşı işləyəməyinə görə, onu döydülər, mən dedim, mən tək işləyəcəm, belə falan. Mən millətimi çox istəyərək, erməni, yəni uşaqların çoxu da bilənlər də yanında olanlar, amma ermənilər milləti çox istəyəndir, mən Bender adı bilir, mənim başım üçün məsələ şeylərlə. Orada mən döydülər, mən bir ağustda yıxıldım yerə, kürəyimdən kıvaltına vurdular, indi bana. Eşti şey. Kürəyim 6-7 dənə sümük qırıqdı. Yəni, orada da bəlkə travma aldım. Yəni, elə bir ki, orada mən elə bir dər ölmüşəm.
Mən apardır atdılar Şuşa türməsində. Elə ki, meyitxana deyilən bir yer var ora. Də, ora atdılar moruq deyək də. Ora atdılar. 6-7 gün ölü vəziyyətində qalmışam. Həmən bu per var, per Elizabeta. Onun bizə böyük dəstəyi olur. Həqiqətən onun biz bizə. Qırmızı xaç cəmiyyətinin nümayəndəsi. Bəli, ondan qabaqçılar da var idi. Gəldilər, danışırdılar. Produx verdilər, paltar verdilər. O aynı gedən kimi əlimizdə nə var, hamısını alırdılar. Amma bu per gələndən sonra produktu da özümüzə verirdi, az çox. Ən baş paltarı zad da, siqaret zad o bizə verirdi. Elə bil ki, onun bizə düzdür, ət-ətimdən də olur, qanı-qanımdan da olur, xarici millət idi. Amma yəni, haqqına deyəsən, onun bizə dəstəyi böyük oldu. Onu bilən bilir. Pier hansı köməkli göstərdi sizə? Kömək hansı yəndə? Pier gələndən sonra biz bildik ki, çinmək nədir. Təsəvvür edirsən, mən vaxt olub, biri var demək, biri də var ya, vaxt olub, mən əlim atmışam belə, sizə mənə bağışlayın. Qalqan qaşınmışam da, əlim atmışam belə. Nətə deyim, bir yalanmasın 20-30 gün əlimin içində bit gəlir. Təbii ki, bədənimiz küflü olub da, çinmir, yerəmir, hətta paltarı belə dəyişmir. Elə olub ki, sırıqlını, köhnə paltonu, puşlatı üst-üstə giymişik soyuqdan. Onunla yatmışıq, onunla durmuşuq. Amma per gələndən sonra, perin bizə çox kömək yox ki, hamam nədir bilmişik, getmiş hamamda çinmişik, yerəmişik, o şərətləri yaradır. Amma o bizlə Uruzcan danışırdı. Amma biri var idi, bizdən ondan qabaqçılar var ki, erməni özü peri var yeyirdi ona. Biz erməniyə nəsə deyəndə, bəlkə heç onu demirdi. Hətta o gedəndən sonra bizi də döyürdülər. O heçdən. Erməni pedagogikdir, çıxan gedəndən sonra ermənilərə deyir ki, bunlar bunu deyir. Yəni şikayət eləməyə qoymurdular. Hə də şikayət eləməyə qoymurdular. Ondan sonra yenə bizi döyürdülər. Yəni orada elə gün olub ki, məsələn, Svarka işi olub. Mənə deyiblər ki, gedək Svarkaya. Orada Füzulidən Qaraxan adında bir yoldaş var idi. O da mülkü çıxmışdı. O da Svarş idi. Mən deyiləm ki, köməkçi aparmışlar bunu. O da ki, siz bilirsiniz də, bu Svarka adamı gözünə tutur. Mən dedim, bacarmıram. Məsələn, dedilər, yuxu eləməlisin. Svarka elə bil ki, vırdılar dəmirə elektrotun. Vırdılar deyə, burada ayağımın üstündə yeri də var. Koçkanın ayağımın üstünü yandırırdılar bir az. Svarka elə bil ki, avta yerini qızdırırdılar, baxdırlar ayağımın üstündə ki, elə. Dəyəcək, baxdım ki, mümkün deyil. Yəni, yalan yeysə Svarka edirdim mən. Yəni, nə təhər, kaska yox, bir şey yox. O vaxta kimi ki, göz qapanır, mənə başa çıxırsan. Nə qədər Svarkaya baxıb Svarkaya edərsən. Mən özüm istəyəm, azdan çoxdan bilirdim, işləmişdim yanında. Məndən qabaq elə bir ki, işləyən var idi. Az da olsa görüb götürmüşdüm. O vaxta qədər Svarkaya edirdim ki, gözüm qapanırdı, ağlım başımdan çıxırdı. 3 gün, 5 gün, 10 gün, bir ay gözümü babədə olurdu. Onunla da yəni işləyirdik. Məsələn, Svarkaya bacarmışsan daş daşımağa gir. Orada firma var ki, 3 dənə səhvələməmiş, tüyox firması, mal firması, bronz firması. Mısmıra kəndində. Hə, mən o Mısmıra kəndində. Orada da vəziyyətimiz çox pis oldu. Orada da elə bir şey atar. Həm işləmək, həm döyülmək, həm zorun çəkmək, belə də. Mə təsəvvür ki, maşını sahibi burada, daş da deyir, 20 metr ayında. Deyirdilər də var, yürə ilə gedin, o daşı götürün, gətirin, atın maşına, gedin. Bə, belə. Yəni, bax elə bizə zulüm deyirdilər. Yəni, boş durmurduq da. Yəni, deyir ki, boş durmaq olmaz. Təsəvvür edək ki, orada şey var idi bir dənə, kəhriz deyirik də bizim dilimiz üzvündüsü. Kəhrizdən su içəndə, təsəvvür edək ki, biz ora imkan vermirdilər biz su içək. Yəni, deyirlər ki, bunlar bunlardırlar da, yəni, başa küşdən. Yəni, bizi təsəvvür edək ki, alçaqlar donuzdan da bunlar hesab edir. Donuz oradan belə içirdi, bizə orada imkan vermirdilər su içək. Halbuki bizim millət indi, Allaha şükür, ürəyinin yaxşılığından mı deyim, təmizliyindən mi deyim, ürəyində Allah qorxusu var da, bir oxu var. Ermənilərə indi baxıram ki, məsələn, biz onlara heç sədə eləmirik. Hər zaman biz onlara yaxşı olmuşuq. Ayağınızın altından döyüblər bir dəfə bə. Və yeriyə bilməmişsiniz. Bu səhnə necə olub və niyə görə döyüldünüz həmin epizodlarda? Həmin epizodlarda belə oldu ki, mən uşaqlar da bilir, yəni burdan da danışıram, indi qulaq asarlar, özləri də lazım olanda, indi yenə deyirəm, telefon əlaqəni qoyarsan, tanımayan uşaq, hansı bir-birimiz görmədim uşaqlarım, indi Allah aşkına, hər əlində bir telefon var, danışarım. Orada Mısmınada işləyirdik, orada elə ki, orada elə bir ki, necə, orada Qaravan Kamançısının atasının, anasının evi var idi. Kim satırsa, atasının anasının evi var idi. Biz burada gecəliydik, qalırdıq.
Buradan gelirdik, Karaban Kamaş'ın atasının evinin yanına gelirdi, orada sarayı vardı. Orada yemek yiyirdik, Gaydırık yeri orada bir yer vardı, bir düz yer. Orada düzülürdük, kim hara gelir işlemeye de, öyle gelirdi. Bugün aclığı təhərrüatdakı uşaqlar həqiqətən təzəvvür edir ki, ən zəif işləyənimiz odun doğrudur. Daş daşıma, pas daşıma, günün altında, harada gəldi də gelirdiniz. Yəni uzanma söhbəti, yatma söhbəti yoxdur. O olur ki, məsələn, birdən gördü, bir işi qutarırdın, hə, onlar da baxırdılar, iş aralıdadır, ya gəldi, yatırdı axşamdan axşam orada. Orada mən bir erməni var idi, Andrey. O bizə əsir düşmüşdü, atası. Onun atası bizə əsir düşüb qayıdıb, tez, bizimsə tez bıraq, sıxda sıxda. O bizlə yaxşı rəftar edirdi. Axşamlar elə ki, ona deyirdim ki, gedim kəhrizdən su götürüm, gəlim də, su içməyə axşam. Bax, elə eləyən, gedəndə bir dəhən Qarabağ komandosunun atasının, anasının evinə produkt gətdilər. Mən getdim, boşaltdım produktu bunların evlərinə. Hətta bir dəhən gedəndə mən elə ki, o evdən çıxışanı malako deyir, qaviyadina, çinli, sigaret götdüm, gətdim uşaqlara verdim. Hətta elə bir ki, o uşaqlar, hətər deyimi, az da olsa qidalandıq da, ondan bir şey yedik. Hangisi uşaqlar indi də təsdiq edə bilər ki, çox çətin günlərimiz var. Yəni, elə olur ki, hətta yemək belə, elə olur ki, günlərlə yemirdi. Hətta elə olur ki, uşaqlar var ki, əlləri kəsilirdi. Oradan qırmızı deyilən bir şey çıxmırdı da. Yəni, qan o qədər yox idi ki, boz bulandıq bir su axırdı. Nə yiyirdi ki, nə fitanımız var, nə normal bir şey yemirdi, yox, ətə qana gələk, necə bir şey olurdu. Yəni, orada da çox yormaz çəkdik. Mənə apardılar, svark eləməyə. Mən dedim, bacarmıram da. Elə ki, elektrodu vırırdılar, dəmirə qızarırdı, basırdı, deyib, burada ayağımın üstündə yeri var. Deyib, burada yeri var. Veriydi, bir çoşka basırdılar oradakı cilə verir, ayağımda da şərt var. Sonra deyib, yalan geçirdi, svark alıyordum da, yani ki, nədər, bacardığım qədər də. Svark alıyordum, kaskasız, maskasız. Elə bir gözüm, başım şişirdi, ona görə də çox elə bil ki, biraz mən sənə şey edəm, gözlərim qızarır, gözlərim sulanır. Üç nəfər idi. Biri Rauf adında Lənkərandan idi, hardan idi, Talış idi. O idi, mən idim, bir də bir başqa nəfər var idi. Biz nətər, adları xatırlamıram, yadımdan çıxıb. Bəlkə başqa-başqa yerdən gətirib salmışlar ortağa. Biz gelirdik, ən çox həmən o üç nəfərini gelirdik, İsa bulağından odun doğuruyordu. Elə ki, üç nəfər bir qada kimi də, belə. Orada mən erməniyə dedim ki, öldürürsən, öldür, öldürmürsən də canımı tutarsın da, bu nə işgəncədir. Orada mənə türmədə, elə ki, dedim işə getirir, mənim ayağım bağlıdır, belə qravata, ayağımın altına o qədər döydülər. Əsələdəki bir 15-20 gün mən kamerada dizim süründüm də, yeriyə bilmirdim. O qədər yani helə ağırdırdı. Yani helə əziyyətlər o, çox olur. Eyni zamanda fiziki baxımdan, belə deyək də, güclü görünən, bədənli olan əsirlər daha çox döyülmüşlər orada. Bəli, elə döyürdülər. Deyirəm də, o nəzər var, o da biraz bədəndən yaşlı, onun mısmada nə qədər döyürdülər hər axşam. Yenə də əsir olduğuna görə, yenə də öz əyilmirdilər. Deyirəm, ilahi, Allah bir məsəbirə deyir, Allaha inanmayan kafirdir. Bir elə aclıq, susuzluq, geyimsiz, keyimsiz də belə. Onunla belə Allah elə bizə güc verirdi də, əyilmirdik. Əyilmirdik deyəndə yanımıza nə də ölmədik də, o boyda əzab əziyyəti gördük, ölmədik. Allahın birinci günü böyüyünə şükür ki, birinci günü buradayıq, canlıyıq və danışırıq. Eyni zamanda ermənilər bəzi əsirlərdən canlı hədəf kimi də istifadə ediblər. Bu hadisələrlə qarşılaşmalısınız. Sıraya düzüb, başda putulka qoyub. Orada biri var idi, göy çaydan var idi, şeydi, Rəbi adında oğlan idi. Onun başına putulkanı qoymuşdular, güllə ilə vurmuşdular. Güllə, putulkanı qırıb, başına zəbə yetirmişdi. Bax, mən canım şahidiyəm, o mısmınadı o. Mədə bu acılardan xilas olmaq üçün bəzi əsirlər bildirirlər ki, hətta intihara cəhd eləyiblər, qaçmağa cəhd eləyiblər. Qaçmaq mümkün olmadığı da təbii ki, intihara cəhd eləyiblər bu əzablardan xilas olmaqdan ötürü. Sizdə də belə hal olunmu? Qapardılar, bütün gün işləməyə də. Gəldilər, bir nəfər adam lazım ki, dəyişməyə, bir dənə xəstə məlum. Zatən orada normal adamı dəyişməyə aparmadılar. Xəstənin şahsı belə də işləyə bilməyən qüvvənin adam aparırdı.
Məni götürə-götürə İspanakilikdə qaldım, mənə apardılar dəyişməyə. Bax, orada dəyişə bilmədilər. Orada mən bir dəhən qaçdım.